Azərbaycan Respublikasının silahlı qüvvələrində səfərbərlikdən tərxis olunan vətəndaşların qəbul və müraciətlərinə baxılması üçün komissiya yaradılıb. Komissiya 2 günlük fəaliyyət göstərir. Müvafiq idarələr ad altında yaradılan komissiyalara vətəndaşlar müraciət edir, öz şikayət və müraciətlərini dilə gətirirlər. İndi biz yaxınlaşırıq ideoloji iş və mənəvi psixoloji təminat idarəsinə və komissiya üzvü edilən müraciətlər barədə indi bizə məlumat verəcək. Bizə ən çox müraciət təltiflə bağlıdır. Müraciət edilən təltiflər dinlənilir, qeydlər aparılır və müvafiq orqanlara, müvafiq yerlərə bunlar barəsində sorğu göndəriləcək və onların sualları cavablandırılacaq. Döyüşdə olmuşun medal yazılmayıbdır bizə. Murov Kəlbəzə istiqamət döyüşlərdə olmuşu yazılmayıb. İndi gəlmişsiniz ki, müraciət eləyəsiniz, nəzərə alınsın. Dinləyirlər bizə müraciətimizə. Uşağın telefonu orada itib, vermirlər. Uşaq gedən vaxtı ora təhvil verib. İndi gedirəm, uşaq şəhid olub. Gedirəm, telefonumu istəmək, heç məni qəbul eləmədik oranın baş komandiri. Mən də bura təzə açıldığına görə gəldim, bura şikayətimi bura deməyə ki, bəs mən uşağımın telefonunu istəyirəm. Şəxsi əşyaları yoxdur, telefonu yoxdur. Oyla bağlı gəlmişəm müraciətə. Bir də medal uğrunda, Füzuli uğrunda döyüşlərdə də iştirak etdiyinə görə medalla bağlı da müraciət elədim, yazdılar. İnşallah onu da təqdim eləyərlər. Dövlətimizin qələbə sevinci çox olduğundan, yəni baş qarşılıq, yəni yüklənmə çox olduğundan müəyyən səhvlərə, yəni unutqanlığa yol verilib. Ona görə sağ olsunlar Müdafiə Nazirliyində belə bir komissiya yaradıblar. Düzəlir inşallah, hər şey yaxşıdır. Təşəkkürümüzü bildiririk. Səfərbərliklə təxris edilmiş vətəndaşlarımızın qəbulu və onların müraciətlərinə operativ qaydada və vaxtında baxılması üçün Müdafiə Nazirinin müvafiq əmrinə əsasən komissiya yaradılıb və bildiyiniz kimi bu komissiya artıq 11 yanvar tarixindən bazar günü istisna olmaqla hər gün səhər saat 8-dən axşam saat 18-ə qədər fəaliyyət göstərir. Gördüyünüz kimi bu gündə bu komissiya öz fəaliyyətindədir. Qeyd etmək istəyirəm ki, son zamanlar səfərbərlik üzrə xidmətə çağırılmış və sonradan təxris edilmiş, vətən müharibəsindən sonra təxris edilmiş vətəndaşlarımızın bəziləri öz müraciətlərini sosial şəbəkələr vasitəsilə yayırlar. Biz onlara bir daha xatırlatmaq istəyirik ki, xüsusilə bu müraciətlər anonim olduğuna görə biz onlara bu müraciətlərə cavab olaraq heç bir köməkliyi göstərə bilmirik. Biz onlara bir daha xatırladırıq ki, bu kimi məsələlərin həlli üçün, onları narahat edən hər hansı bir məsələnin həll olunması üçün onların mütləq qaydada bu komissiya, Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzində fəaliyyət göstərən komissiya müraciət etmələri kifayət edir.